gözəlliyi əzəldən bütün illərin əvəzlə qoşduğu bir şanlı qayə. Gözəllik ruhudur qızıl güllərin, bülbüllər üstünə saldığı sayəm. Xoşdur gözəl görüb bütün illiyi, çalışmaq, yaşamaq, sevmək, sevilmək. Xoşdur xilqətdəki hər gözəlliyi ürəkdən duyaraq anlaya bilmək. Ey bizim dünyanın ən birincisi, mehriban gözəli, nadir incisi, mən səni sevmişəm hər kəsdən əvvəl. Fəqət yabancıdır coşqun ruhuma, elimə, ölkəmə, təbii suxuma, mənasız gözəllik, mənasız gözəl. Əcəb, siz misiniz böyle oynayan? Yoxsa göğsümdə qartallarımdır? Yoxsa ürəyimdə coşan, qaynayan şirin arzularım, xəyallarımdır? Bəzən durma kimi düzüləndə siz, fikrim sətirlərə düzülməsinmi? Sallanıb qarşımda süzüləndə siz, duyğum gözlərimdən süzülməsinmi? Oynayın, qarşımda oynasın yenə eski tufanlarım, burağanlarım, sevdalı ruhların dərinliyinə tökülsün hislərim, çağlayanlarım. Oxuyub oynarkən siz elə bil ki, ildırımlar çaxdı ilk baharımda. Dedim ki, dünyanın ilkidir, ilki, ulduzlar sayrışır fəzalarımda. Əcəb, siz misiniz belə oynayan, yoxsa göy üzündə qartallarımdır? Yoxsa ürəyimdə coşan, qaynayan şirin arzularım, xəyallarımdır.